Kanalımıza müraciət edən İstanbul Universitetinin məzunları bildirirlər ki, onların diplomları Təhsil Nazirliyi tərəfindən tanınmır. Vətəndaşlar deyir ki, Bakı İnzibati Məhkəməsində Aygül Əhədovanın hakimliyi ilə keçirilən məhkəmə prosesində hakim qərarı açıqlamadan gedib və prosesdən bir gün sonra məzunlara məhkəmənin onların əleyhinə qərar çıxartdığı bildirilib. Onların sözlərinə görə Diplom Ədliyyə Nazirliyi, Müdafiə Nazirliyi və sair nazirliklər tərəfindən tanınır. Təfərrüatlar video reportajda. Bura toplaşma səbəbimiz odur ki, məmurların haqsız qərarları bizlər haqqında, ədalətsiz qərarları. Ölkəmiz nə qədər inkişaf etsə də, təəssüflə qeyd edək ki, müəyyən məmurlar var ki, devlətin qanunlarına qarşı çıxır, devlətin qoyduğu qaydalara qarşı çıxır və böyük bir kütlə qarşısında narazı kütlə yaradır devlətə qarşı. Biz də bu kütləni yaradan insanları devlətimizdə müəyyən qüvvələrə xidmət edənlərdən sayırıq. Çünki ölkə başçısının hər zaman qeyd edir ki, əhalini incitməyin, siz devlət İslam Universitetinin məzunlarısınız. Bəli, bəli. Neçənci ildə universitetə daxil olmuşsunuz və neçənci ildə məzun 2005-2010-cu illər. Yəni belə deyək ki, bu məmurlar artıq bu kütləni yaratmaqda ölkə qarşı çıxır və Ədliyyə Nazirliyinə tabi olan məhkəmə sistemi Ədliyyə Nazirliyinin tanıyıb təsdiq etdiyi diplomu tanımır. Bakı İnzibati Məhkəməsində Aygül Əhədovanın iştirakı ilə, hakimin iştirakı ilə məhkəmə prosesi keçdi. Çox agresiv keçdi məhkəmə prosesi. Təhsil Nazirliyinin işçisi Rasim müəllim də orada oldu. Və hakimin qarşısında bildirdik ki, Rasim müəllim keçən məhkəmələrdə gəldi, yatdı orada. Proses getdiyi halda Təhsil Nazirliyinin hüquq şöbəsinin rəhbəri kimi özünü təqdim edən Rasim müəllim məhkəmə zalında yatır. Bu o deməkdir ki, laqeydlikdir bu insanlara qarşı. Yəni bu insanlar heç kəsi saymır, dövlət başçısına qarşı çıxır. Çünki bizim universitetdə, Bakı İslam Universitetində Mingəçevir filialında Ulu Öndərin çıxışı, ora gəlişi və eyni zamanda Təzəbir kompleksinin tikilişində, o məktəbdə, məktəbin tikilişində Cənab Prezidentimizin iştirakı ailə üzvləri ilə. Bu o demək idi ki, devlət qayğısında olan bir məsələdir. Amma yalnız təəssüflər olsun ki, hakim heç bir qərar qəbul etmədi. Bizə qarşı hörmətsizlik edərək bildirdi ki, iclasa çıxır, plenuma çıxır, gəlib qərarı elan edəcək. Və hakimin köməkçisi bir yarım saata yaxın gözlədikdən sonra gəldi ki, bətə hakim getdi, heç bir xəbərdarlıq etmədən bizə. Hakim belə deyək ki, bu qərarı verməkdə aciz qaldı. Çünki biz özümüz media nümayəndələriyik, belə deyək, müəyyən insanların hüquqlarını biz təmsil edirik, biz yayırıq, biz işıqlandırırıq. Hakim aciz qalaraq bu tələbələrin bu məhkəmə prosesində qaçdı qarşımızdan. Və səhər tezdən qərar verildi ki, sizin əleyhinizə qərar çıxıb. Ümumiyyətlə, vətəndaşın hər mövzuda, hər problemdə kamera qarşısında çıxıb müraciət eləməsini dəstəkləmirəm. Niyə? Çünki Azərbaycan hüquqi dövlətdir. Azərbaycan dövlət qanunvericiliyində vətəndaş hüquqları, təhsil hüquqları, ictimai fərdi hüquqlar, hər şey öz əksini tapır hüquqi olaraq, nəzəri olaraq. Lakin elə məqamlar baş verir ki, proseslər elə cəryan edir ki, artıq sən kamera qarşısında çıxıb müraciət eləməyə məcbur olursan. Mən 2008-ci ildə orta məktəbi bitirib dövlət xətti ilə başqa bir universitetə qəbul olmuşam. Ailəm o vaxtı rayonda yaşadığı üçün, şəxsi problemlərdən dolayı oxuya bilmədiyim üçün imtina edib yenidən eyni balla, yəni dövlət balı ilə Bakı İslam Universitetinin Zaqatala filialına qəbul olmuşam. Daha doğrusu, əsas korpusa, Bakıdakı korpusa qəbul olub Zaqatala filialına transfer olunmuşam. Oxuduğum müddətdə 2009-cu ildə Türkiyənin İstanbul Dövlət Universitetinin bir layihəsinin qalibi olmuşam. 5 illik tələbə dövrümdə ictimai sosial fəaliyyətlə məşğul olmuşam. 2013-cü ildə bu universitetin diplomu ilə beynəlxalq olimpiyadada iştirak edib 67 ölkədə Azərbaycanı təmsil edib birinci yer tutmuşam. Bundan sonra da hərbi xidmətə getmişəm. Universitetdə oxuduğum müddətdə Azərbaycan Respublikası Müdafiə Nazirliyi mənə 5 il müddətli hərbi xidmətdən möhlət hüququ verib. 1 ildə ali təhsilli kimi xidmət eləmişəm. Hərbi xidmətdən sonra da Türkiyə universitetlərindən birində analitik sosiologiya üzrə magistr oxumuşam.
Bugün Təhsil Nazirliyi deyir ki, bizə Bakı İslam Universitetinin verdiyi bakalavr diplomları dövlət nümunəli hesab olunmur. Mətbuatda və məhkəmələrdə də əsas gətirir ki, 2010-cu ilə kimi universitetin lisenziyası olmuyor. Birincisi, universitetin lisenziyasının olub-olmaması tələbənin məsələsi deyil. Universitetlə Təhsil Nazirliyinin məsələsidir. İkincisi, bu universitetin əsas korpusu Azərbaycanın paytaxtı Bakı şəhərinin mərkəzində 30 il fəaliyyət göstərib. 30 il bir müəssisə qanunsuz olaraq necə fəaliyyət göstərib şəhərin mərkəzində? Digər bir məsələni qeyd edeyim. Bu məsələ mətbuatda işıqlanandan sonra Nazirliyin sosial platforma hesabından Cənab Nazir Emin Amrullayev çıxış edərkən mən sualı ünvanladım. O da mənim sualıma keçən ilin mart ayında cavab verdi ki, mart ayının sonlarına kimi bu məsələ öz həllini tapacaq. 2 aydan sonra mənə məktub göndərildi ki, Nazirlikdən. Fərdi qaydada, burada bəzi negatif hallar var, fərdi qaydada məhkəməyə müraciət edin. İndi sual edirəm, Azərbaycan dövlət qanunvericiliyində bütün vətəndaşlara eyni bərabər hüquqlu baxılırsa, 2016-2019-cu ildə gedən məhkəmə prosesidir. Bu bizim məzunlardan biridir. Qanunsuz hesab olunan müəssisənin diplomu bu məzuna necə verilir? Bundan əlavə məhkəmədən kənar diplom alan məzunlar var ki, 7-8 nəfər. Onlara həmin diplom necə təqdim olunur? Yəni, onlar da Azərbaycan vətəndaşıdır, biz deyin Azərbaycan vətəndaşıq. Eyni hüquq hamıya şamil edilmirmi? Bundan əlavə digər ziddiyyətli hallar var. Bu müəssisə qanunsuz fəaliyyət göstərdiyi halda eyni ölkənin digər nazirliyi, Müdafiə Nazirliyi 5 illik müddət hüququnu necə verib? Başqa bir ziddiyyət, bu universiteti bitirib Türkiyədə, Ukraynada, Rusiyada, aidiyyəti üzrə və yaxud başqa fakültələr üzrə magistr, doktorantura təhsil alan tələbələr var. Bundan əlavə Azərbaycanda bu universitetin bakalavr diplomu ilə ikinci ali təhsil alan tələbələr var. Bunlar necə qəbul olublar universitetdə? Necə olub? Mənim bir müraciətim var, xahiş edirəm. Yəni, ölkə başçısına, vitse-prezidentə, təhsil nazirliyinə, nazirlər kabinetindən və Milli Məclisdə. Yer gəlmişəm, Milli Məclisdə də 3-4 dəfə bu məsələ müzakirəyə qoyulub. Müraciət edirəm, xahiş edirəm. Biz Azərbaycan dövlətinə xidmət edən Azərbaycan vətəndaşlarıyıq, Azərbaycan gəncləriyik. Nazirliyin sosial platforma hesablarında cənab nazir hər gün bir tədris mərkəzində gənclərə dəstək olduğunu, hansısa təhsil layihələrinin inkişafı üçün gənclərin yanında olduğunu. Biz də Azərbaycan gəncliyik də. Yəni bizim onlardan fərqimiz nədir ki, bu dövlətin vətəndaşıyıq. Əgər burada hər hansı bir negatif hal varsa, mən dəfələrlə efirdən müraciət etmişəm, məhkəmədə səsləndirmişəm, yazılı məktublarımda bildirmişəm ki, şəxsən mən sahib Altay olaraq hazıram. Araşdırın mənim şəxsi həyatımı da, ictimai fəaliyyətimi də və qərar verin, dəyər verin ki, yəni bu gənc özünü yetişdirib, bir universitetdə bakalavr diplomu alıb, digər xarici universitetdə sosioloji üzrə magistr oxuyub. Yəni siz bizə dəstək olmaq yerinə bizim qarşımıza almaqla, belə deyim, ölkədəki insan resursunun qarşısını alırsınız. Və mən müraciət edirəm cənab prezidentə, vitse prezidentə, təhsil nazirliyinə ki, tez bir müddətdə bu məsələnin həlli üçün bizə yardım eləsin. Necə ki, qanunsuz hesab olunan müəssisənin diplomu bəzi məzunlara verilib və bir məqamda qeyd edeyim ki, təhsil nazirliyinin gətirdiyi əsas budur ki, universitetin lisenziyası olmayıb. 2010-cu ilə kimi Azərbaycan qanunvericiliyində Azərbaycanda fəaliyyət göstərən orta və ali dini ixtisas məktəblərinin lisenziyalaşması nəzərdə tutulmuyor. Qanunvericilikdə olmayan bir maddə vətəndaşdan necə tələb oluna bilər? Həmin universitetdə mən də 2006-2011-ci illərdə müəllim işləmişəm. Yəni, elə yoldaşlar qeyd elədiyi kimi bu universitetin kifayət qədər Azərbaycan dövlətinə, dövlətçiliyinə, milli mənəvi dəyərlərimizin yaşadılmasına xidmət edən məzunları var. Hətta səfirlikdə işləyənlərimiz var. Digər dövlət orqanlarında təmsil olunanlar var. Xaricdə, deyək ki, Azərbaycan diasporasında Azərbaycanı təmsil edən insanlar var. Kifayət qədər savadlı, ziyalı deməli, məzunlar yetişdirib bu universitet. 5 illik təhsil müddəti olub. Bakalavr, magistr də daxil olmaqla və həmçinin Elmlər Akademiyasında, xarici dövlətlərin Elmlər Akademiyasında elmi dərəcələr almış kifayət qədər bizim orada məzunlar var. Həmçinin mən özüm də dissertantam və iki qəzet təsisçisi və baş redaktoruyam. Məlumdur ki, bayaq Baxşəyiş bəy qeyd elədi, o da media rəhbəridir. Eyni zamanda iki qəzetin də baş redaktorudur. Dissertasiya götürmək üçün, doktoranturaya qəbul olmaq üçün məlumdur ki, magistr pilləsini keçməlisən. Şübhəsiz ki, əgər bizim məzunlar heç bir maneəsiz gedib Elmlər Akademiyasından, mən özüm Şərqşünaslıq Universitetinin məsələn dissertantıyam və həmçinin məni kimi, bizi kimi kifayət qədər bu məzunlar var ki, bunlar elmi dərəcələr alıblar. İndi təzədən bunlar nəyə görəsə
bu cür məsələn absurd bir qərarlar verərək məhkəmələrə də indi təzyiq var, tapşırıblar, nə ediblər biz bilə bilmirik. Çünki istənilən savadlı hüquqşünas deyir ki, burada heç bir hüquqi problem yoxdur. Yəni hamısı boş-boş söhbətlərdir də bəhanələrdir. İndi bizim məqsədimiz ondan ibarətdir ki, bu 3700-ə yaxın Quranı bitirən məzunlar var. Bilirsiniz ki, son dövrlərdə də bu dini məsələlərlə bağlı islahatlar oldu. Parlamentdə qərar qəbul olunacaq. Bəzi islahatlar getdi və müəyyən Qafqaz Müsəlmanları İdarəsinin bəzi səlahiyyətləri icra strukturlarına veriləcək. Bu da o deməkdir ki, milli ruhda təhsil almış, yerli ölkə daxilində təhsil almış ilahiyyatçılara və dinşünaslara ehtiyac var ki, bunlar məscidlərdə, din deyək ki, sferasında öz deyək ki, fəaliyyətlərini göstərsinlər. Amma bu diplomların bu cür edilməsi onu göstərir ki, tam o ölkə başçısının verdiyi qərarın, sərəncamın, belə deyək, o islahatların əleyhinədir və həmçinin iqtidarlı müxalifətli Azərbaycan siyasi aləmində də biz birinci növbədə dövləti və dövlətçiliyi üstün tutmalıyıq hər şeydən. Bu maraqları biz qorumalıyıq. Amma təəssüf ki, nə məhkəmə orqanları, nə də təhsil nazirliyi fikir vermir. Mən bir məqamı deyim, güc nazirliyidir, ədliyyə nazirliyi. Ədliyyə Nazirliyi bir mənalı şəkildə həm lisenziya verib qeydiyyata alıb universiteti, həm də ki, biz qeyd etdik ki, bizim mətbuat rəhbərlərimiz var. İndi mətbuat işçiləri çox yaxşı bilirlər ki, qəzet təsis etmək üçün ali təhsil vacib, baş redaktor ali təhsilli olmalıdır, təsisçi təsisçi ola bilər. Yəni, bu maniyyəsiz şəkildə qeydiyyata alınıbdır və bizim kifayət qədər jurnalistika sahəsində fəaliyyət göstərən insanlarımız ilə özümüz jurnalistlər birliyinin üzvüyük. Yəni, nə barədə deyirəm və Müdafiə Nazirliyi də 5 il müddət tanıyıbdır. Hətta digər universitetdə 4 ildir, burada 5 il, deyək ki, hərbidən saxlamamaq. İndi belə çıxır ki, onda məhkəmənin qərarınla, təhsil nazirinin iddiasından ki, bu 3700 adamı Müdafiə Nazirliyi qeyri-qanuni olaraq hərbidən möhlət verib, Ədliyyə Nazirliyi qeyri-qanuni olaraq bunlara lisenziya verib, nə bilim mən, digər nazirlər həmçinin. Bir dənə təhsil naziri Azərbaycanda bax bu maniyəni yaradır. Vəssalam. Məhkəmə Hüquq Şurasına da biz müraciət edirik burada. Ki, bu Bakı İnzibati Məhkəməsinin bu işləri aparan hakimlərinlə bağlı bir araşdırma başlasınlar ki, görək axı bu nə olan bir şeydir ki, bir nəfərə diplom verilibdir Ali Məhkəmənin qərarından, özü də magistr diplomu. İndi bu bir dənə məhkəmənin qərarı şamil olunmalı digərlərinə. İndi bunu bunlar eləmirlər. Deyirlər ki, yox, bir nəfərə səhvən verilib. Təsəvvür eləyin, məhkəmə elan edir ki, bir nəfərə yanlışlıq olub, nəsə səhvən, onu da səslandıra bilmirlər. Səhvən bir nəfərə indi necə olubsa verilibdir, bir 52 yaşında bizim bir məzun var, daha ömrü keçibdir. Ona veribdir, indi digərlərinə deyir ki, yox, biz buna verəmirik. Yəni, bununla bağlı bizim dəfələrlə müraciətimiz olub, bütün aidiyyət orqanlar bilir bunu, parlamentə kim məlumat çatıbdır, baş nazir. İndi bizim fikrimiz yenə odur ki, ölkə başçısı, dövlət rəhbərimizə bu məsələni bir çatdıranlar olsun. Təhsil Nazirliyinin təhsil forumu məndən müsahibə götürüb. Həmin müsahibənin yayımında məni Azərbaycanlı gənc alim kimi təqdim ediblər. Amma Təhsil Nazirliyinin başqa bir şöbəsi, hüquq şöbəsi gəlib məhkəmədə deyir ki, səni ali təhsilli olaraq tanımıram. Yəni bu gülməli vəziyyətdir. Evdən göndərirlər çörəyi almaq üçün səni. Gedirsən mağazadan çörək alırsan, çıxırsan yolda bir nəfər tutur ki, sənin qolundan o çörəyi yeyə bilməzsən. Niyə yeyə bilmərəm? Bəs mağazanın içərisində fövqəladə hala qarşı piramida quraşdırılmayıb. Bu mağazanın problemidir, fövqəladə halların problemidir də. Vətəndaşın problemi deyil axı. Biz də eyni qayda universitetə qəbul olmuşuq, oxumuşuq, dərs davamiyyətinə riayət etmişik, diplom müdafiə eləmişik. Diplom işi yazın. Mənim o universitetdəki diplom işimə Türkiyənin 2 universiteti yüksək məbləğdə qonorar təyin edib. Bu gün deyir ki, Təhsil Nazirliyi, mən sənin diplomunu tanımıram. Yəni bu tamamilə absurd və ziddiyyətli bir qərardır. Məsələ ilə bağlı ali təhsil müəssisələri ilə iş şöbəsinin aparıcı mütəxəssisi Kərim Mirzəyevlə əlaqə saxladıq. Təhsil Nazirliyinə biz belə deyək də aidiyyatı yoxdur. O məsələ məhkəmə təhsilidir. Təhsil Nazirliyinin imkanları daxilində deyil onu müəyyən etmək. Məhkəmə əgər hansı qərarı verəcəksə, özü biz ki, məhkəmə Azərbaycan Respublikası adından qərar verir və o qərar şamil olunacaq və tətbiq olunacaq. Əsgərliyin